Bismillah, bu da bizim siftə ördəyimiz. İnşallah yaxşı olar, dal gələr. Bir dənə çulaq vurduq. Biri də bura düşüb. Bunu da götürək. Bunu da götürək. Bismillah deyə başını kəsək bunda. Biz 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 10 dənə sığırçındır. Görün, buralara düşən yoxdur. Belə ki, görsənmir, 10 dənə sığırçına da vurduğumuzu seçə bilmədik. Vurduğum çox ani moment oldu, çox tez gəldilər, keçdilər. Evi Allah bərəkət versin. Bunları götürək. Bunları götürək. Bunları götürək, gedək öz yerimizə, ördəklərin yanına görək nə var, nə yox orada. Gördüyünüz kimi 10 dənə sığırçın vurmuşuq, 2 dənə də ördək, ördəyin biri buradadır, yaşılbaş ördək, biri o tərəfdədir, qoymuşuq mankaların yanına, biri bizə kömək eləyir, orada üzür, dostunu çağırır, o bizləri çağırır ki, gəlin burada yiyib içmək var, hələ ki o bizə kömək eləyir, oradır üçün o sağ qaldı onu. Apardıq evdə saxlamağa, olur ki, ördəklərə qoşuldu, hələ ki, o üzür, diridir, yaralıdır, qanadından yaralanıb, ona görə onu hələ kəsmir, elə gəzir orada bağlamışıq, bizə kömək eləyir. Biri də ki, buradadır, sığırçınların yanındadır. Ancaq qazlar gəldilər, çox yaxına düşmədilər, yaxın gəlsəydilər, onları da vurardıq. Çəkmiş inşallah onları da göstərəcəyik sizə. Getdi qazlar, gəlmədilər bura, yaxını düşmədilər. Çox yuxarıda uçurlar. Qazlar bizi qazlayıblar.
Yenə də gəlmədi qazlar. Fırlanırlar bura, ancaq oturmurlar aşağı. Çox yuxarıdan uçurlar. Gör ya, bəxtə lağı, gör hara təkildi qazlar. Ay səni. Gör ya, gör. Gör hara təkildi qazlar. Heç gözləməyən bir şey. Bu da bizim gün ortaya qədər elədiyimiz o. Biz də çoxlu şansımızı qaçırtdıq, bəzilərini bura bilmədik. İndi çəkilişdə görəcəksiniz, qazlar da bizdən biraz uzağa düşdülər. Yaxına gəlmədilər, bəzi ördəklərdə biz qaçırtdıq, bura bilmədik. Şanssızlıq ola bilər, patrondandır, ya bizdəndir, nədənsə, nəsə bura bilmədik. Ancaq iki ördək 11 dənə sığırsın vurduq. İnşallah görək, gün ortadan sonra üzü axşama nələr olacaq, nə vura biləcəyik, onları da inşallah çəkib sizə göstərəcəyik. Çünki onun sonudur, demək olar ki, o mövsümü qutarır, 2016-cı il o mövsümü qutarır. İnşallah yeni mövsümdə görüşmək ümidi ilə sizdən ayrılmaq istəyirik. Belədir ki, quşlar da ki, hələ ki, zəifdir, yavaş-yavaş gediblər, köstlər gedirdi, qazlar getdi, bayaq qazlar ördəklər. Bəzi quşlar köç alında yavaş-yavaş ölkələri tərk etməyə başlayırlar. İnşallah üz axşama da bəzi oğullarımız onları çəkib göstərərik, olmasa da ki, hələlik bununla kifayətlənirik. İnşallah yaxşı olar. Oldu, sağ olun. İndi də gün ortadan sonra ərazini dəyişdik, başqa ərazi götürdük, çox gözəl ərazidir, bu da ördən biri gəlir. Şo, əla, qəşəng vurduq onu, elə söhbətimizin əsnasında bir dənə də ördək vurduq, gedik onu da götürək. Ərazini dəyişdik, gün ortadan sonra başqa bir əraziyə keçdik, bu gözəl ərazidir, həqiqətən burada quşlar da çoxdur. Yəni, şans da üzümüzə gülür. Ola bizim patronu da dəyişdik çünki dostların patronundan götürdük. Biraz qırması çox olan patronlardan istifadə etmək lazımdır. Allahın adı. Bu da bir ördəyimiz. Doğrudan ərazini dəyişməyimizdə böyük xeyir oldu. Vurduğumuz quşları bura yığırıq. Ördəkdi, qaşqaldaqdı. Düzdür, qazları bura bilmədik. Ancaq hələ ki, bunları vurmuşuq, şükür Allah. Biz yavaş-yavaş inşallah vurduqca da hamısını çəkəcəyik. Bura hələ ki, yerimizi dəyişməyimizdə doğrudan da bir
fayda oldu. Bu gün ovda vurduğumuz indi quşları göstərim, çıxardaq burdan. Sumkadan bir-birisi də göstərim, siz də görün. Bir dənə qaşqaldaq vurmuşuq. Ondan sonra bir dənə də qaşqaldaq. İki dənə qaşqaldaq vurmuşuq. İki dənə qaşqaldaq. Sonra bir dənə ördək. Ondan sonra bir dənə də ördək. İki dənə ördək. Sonra bir dənə də ördək olmalıdır bizdə. Bir dənə də ördək. Üç dənə çubuq ördəyi vurmuşuq. İki dənə qaşqaldaq və 11 dənə də sığırçın vurmuşuq. Bunları da sizə göstərim. Bunları da vurmuşuq. İndi bunları təmizləyək. Tüklərdən təmizlənsin. Sonra isə bunların pişmə qaydasını inşallah sizə göstərəcəyik.